Müddəaların birində tələb olunur ki, Azərbaycan Laçın dəhlizindən çəkilsin. Siz bunu ən azından siyasətçilər anlamalıdır ki, kim haradan çəkilməlidir? Laçın dəhlizi deyiləcək məhfum Azərbaycanın torpaqlarıdır. Və bugün Azərbaycanın nəzarətindədir. Azərbaycan haradan çəkilməlidir? O ki, qaldı Azərbaycanın güya Ermənistan ərazisindən çəkilməsi məsələsi. Azərbaycan-Ermənistan sərhədləri nə zaman delimitasiya və demarkasiya, yəni müəyyənləşdi ki, biz bunu bilmədik. Və bu günləri bilirsiniz ki, Avropanın missiyası, müşahidə missiyası, hələ də Ermənistanda bu yöndə araşdırmalar aparmağa davam edirlər. ATƏT-in də bir qondarma missiyası var, yəni çağırılmamış bir missiyası var. Və ən nəhayət sizin də dediyiniz kimi Fransanın Qarabağda bir humanitar büro açması məsələsi. Bilirsiniz, bu saymamazlıq olmaqla bərabər həm də hüquqi ayaq altına almaq deməkdir. Əgər Qarabağı siz Azərbaycanın tərkib hissəsi kimi tanımışsınızsa, onda Azərbaycanın icazəsi olmadan xarici bir ölkənin Azərbaycan ərazisində bir büro açması nə qədər mümkün ola bilər? Ancaq diqqətdən qaçırmayaq. Sadəcə olaraq bu Azərbaycanı hüquqi bağlamır deyə məsələlərə münasibət bildirməklə bu cür məsələlər bitmir. Mənə elə gəlir ki, bugün Fransanın Azərbaycan haqqında hansısa qətnamə qəbul edib və edəcəkləri haqqında danışmaqdan çox, biz nə edəcəyik sualına cavab vermək lazımdır. Bu çox vacib məsələdir. Bugün bu cür büroların Qarabağda gəlib açılması və yaxud qəflətən Azərbaycan cəmiyyətinin birdən-birə ayılaraq belə bir büronun açılması haqqında informasiyaların qarşısını almaq üçün Azərbaycan Ermənistanla sərhədi öz nəzarətinə götürməlidir. Bugün üfüqdə Zəngəzur dəhlizinin açılması perspektivi yoxcan. Nəyə görə 2 il müddətdir ki, bu Laçın dəhlizi deyiləcək dəhliz həm Rusiyanın, həm İranın, həm də separatçı erməni rejiminin, həm də Ermənistanın xeyrini işləyir. Bilirsiniz, bu suala artıq ciddi cavab vermək lazımdır. Ayrıca, əgər söhbət 10 noyabr sənədinin tamamilə icra olunmasından gedirsə, Azərbaycan səmimi olaraq bütün müddəaları yerinə yetirməyə hazırdır və yerinə yetirməyə davam edir. Ancaq bu qarşılıqlıdır, bilirsiniz. Ermənistanın və Rusiyanın üzərinə götürdüyü öhdəlik var. Və bu öhdəliklər yerinə yetirilməzkən, baxın, sərhədlər müəyyənləşməyib. Erməni ordusu və separat rejimin terrorçu qüvvələri hələ də Qarabağda var gəl edir və Azərbaycanın mövqelərini atəşə tutur. Zəngəzur dəhlizi, yəni kommunikasiyaların açılması və deblokada məsələsi həll olunmayıb. Olunmayıbsa, niyə Laçın dəhlizi bir mənalı olaraq Ermənistanın, ermənilərin və geosiyasi maraqları olan digər xarici qüvvələrin xeyrini işləməlidir?